Bugün Dövlət İmtihan Mərkəzi tərəfindən Ali Təhsil Müəssisələrinin və Azərbaycan Milli Elmlər Akademiyasının magistraturalarına ikinci cəhddə qəbul imtihanı keçirilib. İmtihan Respublikanın 7 şəhər və rayonunda Bakı, Sumqayıt, Naxçıvan, Gəncə, Abşeron, Mingəçevir və Lənkəranda ümumilikdə 71 binada təşkil olunub. İmtihanın nəticələri yaxın 3 gün ərzində Dövlət İmtihan Mərkəzinin saytında elan olunacaq. İmtihan nəticələrinə əsasən 50 və daha yuxarı bal toplayanlar humanitar və sosial ixtisas qrupları üzrə onlar müsabiqədə iştirak eləmək şansı əldə edirlər. Təhsil ixtisasları qrupunda eyni zamanda texniki ixtisaslar qrupunda 40 və daha yuxarı bal toplamaq tələb olunur. İqtisadiyyat idarə etmə ixtisasları qrupunda 45 və daha yuxarı bal toplamalıdırlar. Mədəniyyət və incəsənət ixtisasları qrupunda müsabiqə şərtləri daha sadədir. 30 və daha yuxarı bal toplayanlar onlar ixtisas seçimində iştirak edə bilərlər.